Ola bilər ki, suya düşər. Apatniklərdə şnorkel olur, brınza tutmurlar. Salam Ekstrem. Bir ildən sonra Çiçidəyik. Gördüyünüz kimi sel gəlib, seldən sonraki vəziyyət, indi marşrutun hərəkət girişindəyik. Bundan sonra qarşıda vəziyyəti bir-bir sizə göstərəcəyik. Yəni, görürük ki, nəsə çətin olacaq, çünki yolu daşdıqdır, yəni bundan qabaqki kadrlarda görəcəksiniz. Demək olar ki, sel bütöv pis vəziyyətə salıb. Maşınların sayı kifayət qədərdir. Çünki ola bilər ki, bu bizim sezonun sonuncu ağır marşrutu olsun, yəni belə düşünürük. Amma yenə də, indi buradayıq, Çiçidəyik və maşınlar da gördüyünüz kimi. Gördüyünüz kimi Nizat yanımızdadır, yəni 61-in yəsidir, sahibidir. Offroad üçün xeyli iş görüb. İndiyə qədər yəni onları biz deməmişik və indi istəyirik ki, ümumiyyətlə həm Çiçi barədə, həm Ekstrem barədə, həm də ümumən yəni fikirləri barədə nə fikirləşir gələcəyi ilə bağlı, maşını ilə bağlı, plus da ki, bu marşrutla bağlı bir fikirlərini alaq. Çünki adam həqiqətən offroad üçün dəyərli biridir. İlləri var, təcrübəsi var və bu təcrübədən də xeyli adam belə deyək, yararlanır və yararlanacaq. Ona görə bir fikirlərini alım. Başkanım sağ ol gözəl sözlərin üçün. Çiçi ən qədim marşrutlarımızdan biridir. Bura demək olar ki, Azərbaycanda offroad tarixi yaranan ən birinci marşrutlardan biridir. Mən bura demək olar 8-9 ildir gəlmirəm. Bəlkə də hələ biraz çox. İndi bugün biraz daha vəziyyət getdikcə çətinləşibdir. İllər boyu istifadə olunduqca yol indidəndən görsənir ki, çətin olacaqdır. Yol barədə bu qədər. Maşın barədə indi hər dəfə bir dəyişiklik eləyirik. Görək, bu yayda da belə böyük dəyişikliklər olacaqdır. Başqa nə bilmək istəyirsən? Başqa üçün gələcək planlarıyla bağlı, ümumiyyətlə nəsə bir planın var, maşınla bağlı yox. Özün, offroadla bağlı. Özüm belə deyək də, artıq 12-13 il bundan əvvəl Azərbaycanı layiqincə təmsil etdiyimi düşünürəm. Fərqli ölkələrdə, xarici ölkələrdə, buradan Portuqaliyaya qədər maşın sürüb aparmışam, yarışmışıq. Ölkəmizin bayrağını dalğalandırmışıq. Bugünə kimi də orada keçirilən yarışda hələ də Azərbaycan bayrağını qoyurlar, sağ olsunlar, bizi axtarırlar, danışırıq tez-tez oradakı yoldaşlarla da. Fransada, Amerikada olmuşuq, iştirak eləmişik, oradakı yarışlarda da müəyyən nəticələr göstərmişik. Bundan sonrası üçün artıq yuvam, yeni evim Ekstrem 4x4 klubudur. Sənin sayəndə başqan gözəl bir klubumuz var. Artıq buradayıq. Burada daha çox lokal, ölkəmiz daxilində hələ ki öz aramızda gedirik, gəlirik, əyləncəli vaxt keçirdirik. Amma yəqin ki, üzümüzə gələn sezon və yaxud bir sonraki sezonda quru sərhədlərimiz də açılandan sonra xaricə də çıxacağıq, yenə yarışlara gedəcəyik, yenə çalışacağıq ki, ölkəmizin bayrağını ən yüksəklərə qaldıraq. İnşallah. Sağ ol, təşəkkür edirəm. Xəyal yanımızdadır. Demək olar ki, bizim əsas üzvlərimizdən biridir. Vəziyyət necədir? Adam çoxdan da yoxdur. Maşını ilə bağlı belə deyək, işlər görür. Amma hələ də tam ortada deyil. Axır ki, sezon sonunda heç olmasa gətirdiyi bir fikirlərini almaq istəyirəm. Çünki doğrudan təcrübəli üzvümüzdür. Və offroad üçün həqiqətən klubda çox iş görüb. Ona görə bir fikirlərini alım. Salamlayıram. Çiçi marşrutu həqiqətən də çətin marşrutlardan biridir. Və bir neçə dəfə bu marşrutu başa vurmuşuq. İnanıram ki, bu dəfə də tam heyət olaraq marşrutu başa vuracaq. Hamıya uğurlar arzulayıram. Öz maşınıma güvənirsən? Maşınımdan çox komandaya güvənirəm. Qəşəng cümlə idi. Qabaqda izləyəcəksiniz xəyalın çıxışın. Əsas odur ki, fikrini almaq istədim. Çünki
arxa planda iş görür adam, amma öndə belə deyə də çox görsənmir. İstədim ki, görəsiz. Hər dəfə sual verirsiniz ki, bu maşınların üstündəki motor nədir? Bu patrolların, bu əjdahaların, hətta cürbəcür adlar verilib bunlara, monsterların. Maşınların üstündəki motor M57-dir. Motoru da yəni gördüyünüz kimi Cavid quraşdırır. İndi o xırdaqları mən bilmirəm, dərinləri. O özü danışacaq. İstədim ki, yəni bir tanıyasınız. Yəni bu maşınları ərsəyə gətirən adamı. Ona görə bir də ki, ümumiyyətlə marşrut barədə fikirlərini sonra alacağam. Bir M57 barədə ümumiyyətlə istədim alım ki, yəni bir fikri nədir? Yəni bu maşınlara qoymaq çətindir, qiyməti, zadı. İndi bunu tədricən tam deməsən də olar. Amma istədim ki, bir sənə tanısınlar, təəssürat yaransın. Deməli, patrolumuz 61. M57 mühərriki ilk dəfə Azərbaycanda biz quraşdırmışıq 61 Kuzan üzərinə. İlk proyektimiz 250 at gücü, harasa 600 Newton civarında olub. İndi sağ olsun Nicat müəllim üstündə deyək ki, proyektini gerçəkləşdirdik. 400 at gücü, 400 plus at gücü, bir 750 Newton üzərinə çıxmışıq. İnşallah ki, növbəti layihələrimiz qabaqdadır. Marşrutda ilk dəfəsən. Bəli. Giriş görürsən. Nəsə gözləm, belə bir girişdə nəsə bir fikrim var. Yəni nəsə gözləyirsəncə bizi qabaqda. Təəssüratını sonunda alacağam, çünki ilk dəfəsən yenə deyirəm. Biz buranı gedib gəlmişik də dəfələrcə, amma bugün sel var. Ona görə bir fikrimi də alım, get. Yəni motor üzərindən əminəm, Xadava üzərindən də əminəm. Nissan patrollar, yəni inşallah ki gedəcək. İnşallah. Uğurlar. Gördüyünüz kimi millət, marşrutun başındayıq və bəzi təqdim olunası şəxslər vardı, hansı ki tanıyırsınız da, tanımalısınız da, çünki suallar verilir, cavabların yəni birbaşa özləri ilə vermək istəyirdi. Bundan sonra yəni ancaq marşrutu izləyəcəksiniz, maşınların keçiciliyi qabiliyyətini görəcəksiniz, sonda da rəylərinizi verərsiniz. Başlayırıq. Abi uçurum diye. Ya. Dal sal. Oturmayacaq. Belə aşırma bilməyəsən onu, Teo. Necə? Belə aşırma bilməyəsən. Mən aşırmaq istəmirəm. Biraz sola götür. Gelin babam kömeğe sana. Bir başa tepsi. 20 saat sıkılma. Belə də saxla gəl. Yağla dir diye o elə aşırdan bilirsən.
Arkaya gel Hamza. Hiss eleme. Elçin tələsmə! Tələsmə! Kırıldı. Sana gel Mustafa. Dal da ses eliniz ha. Sana sakla gedək. Çox, sakla. Qaldı çatdı. Dal da gedir ha, dal da ses eliniz. Dal da ses eliniz ha. Çok verin. Böyle bak. Millət, bu Nivada qabaq, belə deyək, körpü, ön körpü, most sıradan çıxdı, arxada səs verir. Və bu maşını, belə deyək, oyundan çıxardırıq. Qoyacaq indi kənara, buradan aranla çox kiman çıxardacaq, atacaq kənara, yolumuza davam edəcəyik. Yəni orada videoda da görəcəksiniz hansı formada qırıldı. Yəni qabaq, ön körpü getdi. Ağaza bax ya. Baqa, mən də onu yuxarıdan qoşsaydıq yaxşıydı ki, burasını aşağı tutardı, nə uşaqlar? Bu yandan bağlayalım. Bu yandan. O yandan. Kuru çok yoktu. Gözle, sen de gözle. Belki apar. Geç, sür, geç. Ana yerleme qabağın deyəni. Dala biraz belki geçsin. Qabağın deyəni. Buran ama kos kimi gəldi. Götürüldü vurdu. Geldi burada düştü. Ha, burada düşmədi, o düşdü. Arxan düşdü elə. Yok, tamam.
Maşına koy gitsin 5 dakika. 5 dakika vakti. Galloper aşıb. Bir dəqiqə gözləyin inşallah. Bir galloper böyrü üstədə aşıb. Ay millə. Nicat. Əlimi sola dala bura. Galloper deyir orada aşıb ediz. Bırak. Girmə. Dayan. Eləmə. Bunu açtırman lazımdır ki. Bir dənə qulaq as. Daha da alışma oxuyur. Tələsmə.
Hecan. Aynı ancaq libyotka. Bunun altı oturub be. Libyotka qaqa. Sana elə bir parça Ancaq libyotka ilə qırağa çıxardaq. Dağıdasan. Gözləyirdiniz belə şeylər olsun. Bundan açığı gözləmirdim. Keçən dəfə qırılmışdı, bu dəfə düzəlib gəlmişdi də başqa şey qırıldı. Qardan da ki səbətlərdə qırılmışdı bu maşında. Yəni bu marşrutdan gözləyirdim amma sırf bu maşından gözləmirdim. Şuradan gəlsən. O çıxacaq o. Sağ ol, libotkası var. İncitme be. O libotkayla ne oldu? Postu kırdı. Postu kırdı. Postu kırdı. Oğlum. Ama kardan izine. Gerek. Kardan izine. Şu arka kardan da diyor. Arka kardan. Mesela da o derecede. Lan bak boşsunlar. Sen libyotka. Postu kırdı. Postu. Millət, gördüyünüz kimi 61 010 nömrələ kardan sıradan çıxdı. Maşın belə deyə, oyundan çıxdı. Çünki bunu burada düzəltmək mümkün olmayacaq, bərpa eləmək mümkün olmayacaq. Gördüyünüz kimi heç nə. Ortada. Kurbanın özü. Kurbanın özü. Ona kalyonlu turbo lazım. Subarka buradadır bak. Lezva kəsib elə bir dibindən. Bu nerede boğulmuş?
da. Biraz da gəlsən kəsərsən. Temperatura falan boşda. Deyirəm ora girmə də, bax ora niyə salırsan? Sağa qaqam, sağa. Oturdu altı deyəsən, yoxsa yox? Hazırdır, все. Ya bu sürünmüyor. Şunu aşağı. Kakaş gel otur kahvesi gel. Otur ulan. Hadi, 10 çaban var. Gel gelsin bura. Maşını işlətdin, attın kalyeden qıraqazı olacaq, attın bütün. Sen gel. Gedir, qorxuram şimdi. Çıxıb elə yəni. Burada şey.
Vallahi bir tane sola bir tane sağa var. İstəyirsiniz məyinizi at. Burada yola prosa çıxmıyorsun. Sol elə bir də sağ elə. Havadımız kaldı bizden. Eldar, ağaç çıktı. Allah xoşbəxt eləsin. Çəkirəm.
Gel. Ha. Gel ya. Ben maşını bakarım orada. Ama adam maşını orada. Millət gördüyünüz kimi güclü yağış yağır. Maşınlar da bir-bir sıradan çıxır. Hal-hazırda Wrangler demək olar karobka yağın hamısını axıdıb. İndi yağ əlavə eləyəcək onu. Buradan geriyə dönəcək. Yuxarı hissəni də çəkmişəm. Yağış yağdıqca yuyub dağıdıb yolları və bu hissədə daş formasında davam eləyirik. Demək olar ki, o dikə qədər rahat formada gedə bilərdi bəzi maşınlar, amma istəmirik. Artıq saat məsələsi var, plus orada qalan maşınlar var qırılan. Ona görə çox güman ki, yekunlaşdıracaq. İndi geri dönüşdə də çəkişlər olacaq. Yəni bu qədər. İzləyin. Buranı bitirmişik dəfələrcə və yenidən də gələcək bura. Bura çox maraqlıdır. Daş qaldı altında. Ben helikopter getirmişim yani. Su şeyin, kol güzel olan yerə çat. Sanki ölçüsüz adım verirsin. Ben kime veririm? Eldar ipi tənzimləyin, təkərin altında qalır. Millət, yəni bu mənzərə dəfələrcə tanışdır. Fərqli vaxtlarda bu forma yaşanır bizdə. Bronco gedir, arxasında Wrangler gedir və yaxud da Wrangler gedir, arxasında Bronco gedir. Yəni bu şeylər tez-tez olur. Təkərin altında qaldı uşaqlar. Təkərin altında qaldı. Hə, sür. Sür getsin, düzəldi. Deməli, vəziyyət necədir? Helikopter bir maşın 250 manat deyirlər. Bir maşın 250. Burada vəziyyət necədir? İndi Eldar maşının korobkası getdi. Yağı bıraxıb deyə həmin vəziyyət yaşanır. Bu bunu da artır. Yəni belə evakuatorda çıxışda gözləyir. Qiyməti də danışırlar. Nəsə də belə. Arxamda kimsə var mı? Ağa. Salacım. Evakuasiyamız biraz çətin gedir. Gördüyünüz kimi. Wrangleri buradan çıxardıb getməliyik patrolların. Patrolun dalıyıcı. Patrol və Niva'nın. Söndür. Ben çok direnmem sen bana. Yok be. Hepsi görmüyorum ama gitti içeri. Pervin eleme, Pervin.
Telefona bax. Qoşmuşuq maşın gözləyir, Fərvin TikToka baxır. Yo, böyle paylaşım. Yo, boşayı paylaşmam. Hatta o. Boşayı değil. Ha? Sen yapma ben de olacağım. Bak. Neyse. Yavaş.